30 ildən sonra Zəngilanın ağalı kəndinə qayıdan Mahmudovlar ailəsi də yenidən eyni hissləri yaşayırlar və bağlarını əkib becərirlər və hətta artıq əkdiklərinin barını da görürlər. Bizim Qasım bilirsiniz ki, orada olmuşdu və yaşayan bir sujet hazırlayıb, gəlin birlikdə izləyək. İşdən çıxıram, gəlirəm, öz həyətimdə, bacamda işləyirəm belə. Heç nəyə pul vermirik, pomidorumuz, diriyimiz, hər şeyimiz özümüzdə. Şükür olsun Allahıma. Hamı kəndə gəlsin, ey kəndə. Daha kənd həyəti pisdir, vallahi gözəldir. Minaya Mahmudova 1993-cü il oktyabrda doğma kəndi ağalını son tərk edən sakinlərdəndir. O vaxt böyüdüyü evdən, əziyyətlə becərdikləri torpaqdan məcburən uzaq düşsələr də həmişə bir gün dönəcəkləri ümidi ilə yaşayıblar. İşğala qədər ki, şad xürrəm günləri xatırlayan kənd sakini yenidən el obalarına qayıtdıqları üçün xoşbəxt olduğunu bildirir. Kəndi tərk edəndə 20 yaşlı gənc olsa da Minaya xanım indi nənədir. Nənə, nə? Nənə, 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 nənə. Sən də, sən də. Nənə, bu, atan basın. Allahım, sənə şükürlər olsun. Bu günü də gördük, çox şükür Allahım. 30 il öncə burada yaşayırdıq. Gözəl həyat, bağça, hər şey var idi. İndi yenə şükür. 30 ildən sonra gəldi, Allah dövlətimizə, prezidentimizə can sağlığı versin. Bu cürə bizə şərait yaradıb. Məhsul da ki, maşallah olsun, baxın sən Allah. Bəlkə də bir pomidor şitilindən sizi inandırım ki, bir iki vedrə nədir, bir üç vedrə pomidor çıxar. Bax, o dərəcədədir. Dağların arasında yerləşən bu kəndin özünə məxsus havası var. Burada eyni vaxtda günəş çıxır, küləklə müşayiət olunan yağış yağır. Fərqli təbiəti ilə seçilən Zəngilanın Ağalı kəndinin torpağı da çox bərəkətlidir. Nə əkirsən ək, bol məhsul verir. Mahmudovlar ailəsi Ağalıda bu ilin fevralından məskunlaşmalarına baxmayaraq, artıq bağlarına bütün tərəvəzlərdən əkiblər. Burada pomidor, xiyar, badımcan, qarpız, yemiş, qarğıdalı kimi bitkiləri görmək olar. Adətlərini xatırlayan Minaya xanım köhnə həyətlərindən danışdı. O deyir, biz qonaqlarımıza həmişə öz məhsulumuzdan pay qoyardıq. 30 il bundan öncə həyətimiz geniş idi, böyük idi. İndi ağac yoxdur axı, təzə gəlmişik. Düzdür, ağaclar əhmişik, hələ bar verməyib. Bizim qapımızı döyən fərqi yoxdur. Ya qohum olsun, ya məsələn, qıraqdan olsun. Əgər qapı döyülübsə, atam, anam, məsələn, atam evin böyüyü həmən qonağı qarşılayardı. O qədər də həyətimizdə hər şey əkilirdi. Qarpız, yemiş, cilas, cinalar, hər şeydə. Yəni, həmən gələn qonağa öz becərdiyimiz məhsuldan baqaz dolmalıydı, həmən qonağı biz yola salmalıydı. Mahmudovlar ailəsi yenidən doğma yurt yerlərində istədikləri kimi əkin-biçin işləri görə bilirlər. Minaya xanım səbirsizliklə yenidən evinə gələn qonaqlara pay hazırlayacağı günü gözləyir. İndi bu işdə ona mane olan yoxdur, qalır məhsulun yetişməsi.